Hər vaxtınız xeyir. Təhlil vaxtının xüsusi buraxılışındasınız. Şuşada, Qarabağın mərkəzində Türkiyə Prezidenti Erdoğanla Azərbaycan Prezidenti Cənab İlham Əliyevin çox möhtəşəm görüşü baş tutdu və həmin görüşün nəticəsi olaraq biz Şuşa bəyannaməsinin qəbul edilməsinin şahidi olduq. Bütün bunlarla bağlı mən bugün qonağım, studiyadakı qonağım, millət vəkili Naqif Həmzəyevlə müzakirə aparacağım. Naqif Hanım, xoş gəlmişsiniz. Çox sağ olun. Sizi və tamaşaçılarınızı təbrik edirəm. Bugün həqiqətən bayram əhval ruhiyyəsində biz bugünü yaşadık və iki qat bayramı yaşadık. Sizi və xalqımızı təbrik edirik. Bəli, elə mən də sizi təbrik etmək istəyirdim. Məni qabaqladınız. Bugün 15 iyun tarixində, Milli Qurtuluş günündə məhz Şuşada belə bir bəyannamə imzalandı. Sizcə bu təsadüf idimi? Yəqin ki, yox. Bilirsiniz, 44 günlük vətən müharibəsindən sonra 10 dekabr tarixində Türkiyə Cumhuriyyətinin Prezidenti Rəcəb Tayyip Erdoğan'ın Azərbaycana səfər etməsi və möhtərəm cənab Prezidentimiz İlham Əliyevlə birlikdə o paradı qəbul etməsi tarixi bir hadisə idi. Və orada Qarabağ Azərbaycandır yazısı fonundakı şəkil dünyaya bir mesaj idi. Və orada da Rəcəb Tayyip Erdoğan söz verdi ki, mən növbəti səfərimi Azərbaycana etdikdə mütləq Şuşada biz görüşəcəyik və həqiqətən də 6 ay sonra biz Şuşa zirvəsinin şahidi olduq. Şuşa zirvəsi həm də Türkiyə-Azərbaycan münasibətlərində bir zirvənin fəthidir. Bugünlərin müttəfiqlik bəyannaməsi imzalanır və sanki bugünü öncədən bilirdilər, seçiblər və məhz 15 iyuna da təsadüf etməsi bu o deməkdir ki, möhtərəm cənab prezidentimiz də çıxışında qeyd etdi, biz ərdadlarımızın ənənəsinə sadiqik və qurtuluşdan başlayan o gün bu günlərim inkişaf, tərəqqi və zəfərlə tamamlanır və şükürlər olsun ki, biz işğal altında olan torpaqlarımızı ən əsası da bizim mədəniyyət paytaxtımız olan, Qarabağın gözü olan Şuşanı işğaldan azad etmişik və biz bu günlərim Şuşanın güldüyünü, Şuşanın sevindiyini, xalqımızın da iki qat bayrama qoşulduğunu şahidi olduq və çox sevinirik ki, Rəcəb Tayyip Erdoğan ilk gündən Azərbaycanın yanındaydı, vətən müharibəsi başladıqda ilk saniyədən bizim yanımızdaydı və bu günlərimdə bu bəyannamənin imzalanması ilə yalnız hərbi strateji tərəfdaşlıq deyil, bütün sahələrdə əməkdaşlığın artan xətt boyu inkişaf edəcəyinin mesajını verdi. Dünyaya Qarabağın Azərbaycan olduğunu bir daha göstərmiş olduq və mən düşünürəm ki, yeni yaranan bu imkanlar fonunda biz tezliklə Türk dünyasının və İslam aləminin mədəniyyət paytaxtına çevriləcək Şuşanın şahidi olacaq. Bəli, Naqif Məlim, siz vurguladınız, bəyannamədə bütün sahələr demək olar ki, əhatələnib, diaspora fəaliyyətindən tutmuş, media qədər, iqtisadiyyatdan tutmuş, hərbi məsələlər qədər. Təbii ki, ilk baxışda ən diqqəti çəkən məqam ondan ibarətdir ki, orada yazıb ki, Azərbaycan və Ermənistan, daha doğrusu Azərbaycan və Türkiyə sərhədlərin təhlükəsizliyi, ümumiyyətlə, suverenliyə təhdidlər qarşısında birgə, fəaliyyət göstərəcəklər, bir-birinə yardım edəcəklər qarşılığı olaraq. Bu faktiki olaraq o anlama gəlir ki, əgər Azərbaycanın sabah sərhədlərinə təhdid yaranarsa, əgər Qarabağda problemlər yaranarsa, əgər digər istiqamətlərdə problemlər yaranarsa, o zaman Türk ordusu Azərbaycan ordusunun yanında olacaqdır və təsadüfü deyil ki, elə ermənilərin və ermənilərin arxasında olan qüvvələrin diqqətini çəkdiyi ən əsas məqamlardan biri, istiqamətlərdən biri də buydu. Çox düzgün vurguluyursunuz. Onsuz da bugünə qədər Türkiyə və Azərbaycan arasında hərbi sahədə əməkdaşlıq mövcud idi və Türk ordusunun dəstəyi ilə Azərbaycan ordusunun yenidən formalaşması, modernləşməsi istiqamətində böyük işlər görülmüşdü və Türk ordusu modeli bu dəqiqə hər bir dövlət tərəfindən qəbul edilən və izlənilən bir modeldir. Həm NATO dövləti olaraq, həmçinin də Türk əskərinin qorxmazlığı, rəşadəti hər kəs üçün nümunədir və 44 günlük vətən müharibəsində də Azərbaycan demək olar ki, buna bənzər bir nümunəni ortaya qoydu və artıq bütün dünya Azərbaycan ordusunun çətin bir relyefdə manevr edərək sürətli, çevik, müasir dövrün tərəflərindən cavab verən bir döyüş həyata keçirdiyini şahidi oldu. Hətta Naqif müəllim bu yaxınlarda Alman nəşrlərin birində tanınmış Alman hərbi mütəxəssisin bir çıxışı oldu və o qeyd etdi ki, Almanya Müdafiə Nazirliyi mütləq şəkildə islahatlara başlamalıdır və misal kimi Qarabağdakı müharibəni misal götürdü. Qeyd etdi ki, əgər Azərbaycanla hətta Almanya ordusu belə döyüşsəydi, o zaman çətinliklər yaşayacaqdır. Bu artıq siz demişkən, reallığın qəbul edilməsidir və Türkiyənin təsadüfən deyir ki, bu ilin əvvəlindən başlayaraq 2 dəfə 50%-dən çox hərbi texniki əməkdaşlığı digər ölkələrlə artıb. Yəni, kifayət qədər ciddi şəkildə ehtiyac var
tələb var. Bəli, bəli, hərbi texnikalarda. Çox düzgün vurğulayırsınız. Bu baxımdan da artıq Azərbaycan ordusunu Türk ordusu modelində yenidən qurulması prosesi başlanılıbdır. Bu proses daha da sürətlənəcəkdir və qarşılıqlı anlaşmaya əsasən artıq Azərbaycan və Türkiyə rəsmi olaraq müttəfiqdirlər və əgər sərhədlərə hər hansı bir təhdid olarsa, suverenliklə bağlı hər hansı bir təhdid olarsa, bu iki dövlət arasında məsləhətləşmələr həyata keçirilə bilər. BMT nizamnaməsi əsasında qarşılıqlı yardımlar reallaşa bilər və həmçinin bilirsiniz ki, Ermənistan çox təəssüf olsun ki, hələ də orada revanşist fikirlərlə yaşayan qüvvələr var. Hələ də onlar Türkiyə və Azərbaycanın müəyyən ərazi iddialarını irəli sürən siyasətçiləri biz görməkdəyik. Bu müqavilə onlara tutarlı bir cavabdır. Bu o demək ki, biz regionda sülh istəyirik, biz regionda əmnəmanlıq istəyirik, biz region dövlətlərinin iqtisadi inkişafına şahid olmaq istəyirik və kommunikasiya xətlərinin açılması, fəaliyyət göstərməsində maraqlıyıq. Və xüsusilə də Zəngəzur dəhlizi ilə bağlı burada maddənin qeyd olunması onu deməyə imkan verir ki, Ermənistan istəsə də, istəməsə də, prosesi nə qədər gecikdirsə də, gecik-tezi bu dəhliz işə düşəcəkdir. Çünki regionun gələcək taleyinin, inkişafının müsbət xətt üzrə inkişafı üçün bu çox vacibdir. Artıq Türkiyə Azərbaycanla quru əlaqələrinin olmasını, dəmir yolu əlaqələrinin olmasını çox istəyir və Naxçıvanın təhlükəsizliyinə təminatı üçün, Naxçıvanla Azərbaycan arasında əlaqənin yaranması üçün bu çox vacibdir. Bir sözlə, bu müqavilə Azərbaycan və Türkiyə münasibətlərinin zirvəsidir, pik nöqtəsidir və bundan sonra yeni reallıqlar, yeni gerçəkliklər açılacaq ki, bu da istər-təməz bizim çoxdan arzuladığımız o günləri yaşamağa bizə qismət olacaqdır. Təsadüf deyir ki, prezident çıxışında qaz müqaviləsinə toxundu və qaz müqaviləsindən sonra ilk dəfə belə bir böyük müqavilənin imzalanacağını vurguladı və il dönümü məsələsinə də toxundu. 100-cü il qaz müqaviləsinin 100-cü il dönümündə biz Şuşa bəyannaməsinin şahidi olduq. Bu doğrudan da qürur vericidir və Prezident İlham Əliyev ilk dəfə idi ki, Azərbaycan Prezidenti kimi xarici ölkənin liderini məhz Qarabağda, məhz Şuşada qəbul edilirdi. Adı gələcək təbii ki. Cənab Prezidentlə görüşündə Türkiyə lideri Türkiyənin baş konsulluğunu Şuşada tezliklə açacağını ümid etdiyini qeyd etdi və Zəngəzur məsələsinə toxundu. Siz Zəngəzur məsələsində önəmli məqama toxundunuz. Yəni, faktiki olaraq qədim Azərbaycan torpağı olan Zəngəzur, Azərbaycan və Türkiyə arasındakı birgə strateji müttəfiqlik bəyannaməsinə daxil edilir. Bu, həm də böyük məqsədlərdən xəbər verir. Bu, regionun geosiyasi, geoiqtisadi və nəqliyyat konfigurasiyasını dəyişəcək məqsədlərdən xəbər verir ki, təkcə Ermənistanın yox, digər ölkələrə də bir ismar edilir. Təbii, biz unutmamalıyıq ki, Türkiyə Cumhuriyyətinin Prezidenti Rəcəb Tayyip Erdoğan Bakıya, Şuşaya gəlmədən öncə NATO zirvəsindən iştirak etdi. Bidenlə çox uğurlu bir görüşdən daha sonra Türkiyəyə dönmədən Azərbaycana gəldi. Bakı 2-3 saat dincəlmədən Şuşaya səfər etdi. Bir sözlə, Rəcəb Tayyip Erdoğan əlini möhkəmlədərək bu səfəri reallaşdırdı. 6 ay bundan öncə biz Amerika-Türkiyə münasibətlərinin hansı məcrada inkişaf edəcəyini deyə bilmirdik. Bir az müxtəlif proqnozlar olsa da hələ dəqiq biz nəticənin nə olduğunu anlaya bilmirdik. Ancaq bu günlərim biz görürük ki, Türkiyənin gücünü artıq hər kəs qəbul edir. Türkiyənin regionda əsas aparıcı güc, qüvvə olduğunu hər kəs qəbul etməyə məcburdur. Və məhz bugünkü görüşdə də Türkiyə prezidenti, Rus prezidenti Putinin adını da xüsusilə qeyd etdi ki, o da burada sülhün daimi olmasına maraqlıdır. Və Şuşa şəhərində Türkiyə konsulluğunun fəaliyyətə göstərməsi vacibdir. Çünki biz Qarabağa qayıdış proqramında Türk şirkətlərinin yaxının iştirakını artıq görürük. Yaxın dövrdə bu proses daha da sürətlənəcəkdir. Orada çoxlu sayda Türk vətəndaşları yaşayacaq, fəaliyyət göstərəcək və həmçinin həmin regionda mədəni, siyasi, sosial layihələrin reallaşması, təhsil layihələrinin reallaşması üçün Türk konsulluğunun orada olması arzu olunandır. Bu baxımdan da bu da sevinirici bir haldır və mən düşünürəm ki, bu da tezliklə reallaşacaqdır və Qarabağa qayıdışın sürətlənməsi üçün, müasir dövrün tərəflərinə cavab verə biləcək Qarabağın yaranması üçün Türkiyənin dəstəyinə ehtiyac var. Türkiyə dövləti də sağ olsun, bu dəstəyi ilk gündən bizə göstərir. Biz düşünürük ki, bu çox vacibdir və biz hal-hazırda yaranmış bu imkanları düzgün dəyərləndirməliyik və çalışmalıyıq ki, zəfərin bir illiyi ərəfəsində inşallah bugünkü yaşadığımız o sürpriz, toy bayram əhval-ruhiyyəsinin
yeni bir mərhələsini yaşaya bilər və mənim gördüyüm odur ki, proseslər ona doğru gedir. Unutmaq olmaz ki, baş konsulu məsələsində toxunmaq istəyirəm. Bu kifayət qədər ciddi məqamdır. Yadınıza salaq, İsraildə Qüds məsələsini Trumpın hakimiyyətə gələndən sonra müxtəlif dövlətlərin səfirlikləri, o cümlədən ABŞ səfirliyi Yerusalimdən köçdü, demək, Tel Aviv'dən daha doğrusu köçdü Qüds'ə. Bu nə deməkdir? Bu, kifayət qədər ciddi mənəvi həm də və siyasi əhəmiyyətə malik bir olan davranış idi ki, bugün Şuşaya Türkiyə baş konsulluğunun açılması Şuşada bu olduqca vacib məqamlardan xəbər verir və artıq Ermənistandan da yeri gəlmişkən həmin bu görüşə reaksiya var. Amma yaxşı olardı ki, ermənilər öz dövlətçiliklərinin gələcəyi haqqında düşünsünlər və onu da başa düşsünlər ki, bugün onların solunda və sağında iki güclü Türkiyə və Azərbaycan kimi dövlətlər var və əgər onlar yenidən həm Türkiyə, həm də Azərbaycana ərazi iddiaları edərlərsə, niyyətləri əgər yenidən təxribatlar olarsa, o zaman bizim aramızda onların ərimək şansları daha da çoxalır, belə deyək də, o şansın gələcəyi. Bu arada həmin biz sazişə baxarkən orada media və diaspora məsələləri də var. İstərdim buna da aydınlığı gətirək. Çünki informasiya müharibəsi çox vacib məqamlardan biridir. Çox düzgün qeyd edirsiniz. 44 günlük fətəh müharibəsində bizim ordumuz, rəşadətli ordumuz döyüşdü, vuruşdu. Qələbənin əldə olunmasında ən aparıcı rol məhz bizim ordumuzun üzərinə düşür. Ancaq bir məqamı da xüsusilə qeyd etmək lazımdır ki, 44 günlük fətəh müharibəsi zamanı möhtərəm cənab prezidentimizin 30-a yaxın beynəlxalq televiziya və media qurumuna müsahibələr verməsi, o informasiya blokadasını aşa bilməsi, həmçinin buna paralel olaraq Türk qəzetecilərinin, Türk jurnalistlərinin ilk gündən son günə qədər bölgədə fəaliyyət göstərməsi bizə çox böyük dəstək oldu. Demək olar ki, qələbəni şərtləndirən əsas məqamlardan biri də informasiya blokadasını aşa bilməyimiz oldu. Bu baxımdan da möhtərəm cənab prezident də öz çıxışında məhz Türk jurnalistlərə təşəkkürünü də bildirdi. Bu baxımdan da bizim müasir media, müasir jurnalistika, sosial media ilə ayaqlaşmamız və onu öz xeyrimizə çevirə bilməmiz üçün qardaş Türkiyə təcrübəsini mütləq öyrənməliyik. Türk televiziyalarının nə qədər çevik, operativ proseslərə reaksiya verə bilməsi, peşəkar jurnalistlərin hazır olması, həm müharibə şəraitində, həm fövqəladə hallar zamanı jurnalistlərin orada fəaliyyət göstərə bilməsi təcrübəsini biz mütləq öyrənməliyik, tətbiq etməliyik və çalışmalıyıq ki, artıq bizim insanlar arasında informasiya problemi olmasın. Gəncə şəhərində, Lənkəranda, Şəkidə, Şuşada, Ağdamda baş verən istənilən bir proses Türkiyənin hər bir kəntində, hər bir şəhərində asanlıqla eşidilsin. Eyni proses də Azərbaycanda olsun və paralel olaraq da Türk mediasının gücünü biz istifadə edərək Azərbaycanın yaxşı mənada PR-ını təşkil edə bilərik. Çünki bizim hədəfimiz, məqsədimiz Qarabağı bir turizm məkanına çevrilməkdir. Bu baxımdan da bu çox önəmlidir. Mən düşünürəm ki, tək media sayəsindən yox, bütün sahələrdə biz inkişafın şahidi olacaq, birgə əməkdaşlığın şahidi olacaq. Artıq demək olar ki, sərhədlər rəmzi mənana daşıyır. Şəxsiyyət vəsiqəsi ilə biz Türkiyəyə, Türk vətəndaşları isə Azərbaycana rahatlıqla səfərlər edə bilir. Bir sözlə, biz neçə illərdə arzuladığımız, xəyal etdiyimiz nələr var idisə, biz onların canını şahidi oluruq. Bu baxımdan da Şuşa bəyannaməsi bizim üçün çox önəmlidir, region üçün çox önəmlidir. 6 tərəfli platforma, 6 tərəfli əməkdaşlığın bir növ təməlləri bugün atıldı. Yaxın dövrdə siz də qeyd etdiyiniz kimi digər dövlət liderlərinin Azərbaycana və Şuşaya səfərlərinin şahidi olma ehtimalı var və mən düşünürəm ki, artıq yeni bir ənənənin əsası qoyulur. Möhtərəm cənab prezidentimiz ola bilsin ki, dövlət rəsmlərini bundan sonra Şuşada qəbul etsin. Lazım gələndə. Şuşada qəbul etsin və Şuşanı göstərsin, Qarabağı göstərsin və oradakı prosesi göstərsin. Dost ölkənin şirkətlərinin burada necə işləməsini həmin ölkənin rəhbərlərinin göstərsin. Şirkətlərə siz toxundunuz. İqtisadiyyat məsələləri də orada əhəmiyyətli yer tutub. Biz o əgər sənədi bəyannaməyə diqqətlə nəzər yetirsək, sanki iqtisadiyyat sahəsində də qarşılıq olaraq həm özəl şirkətlərinin, həm də dövlət müəssisələrinin, dövlət şirkətlərinin bir-birinin inteqrasiyasında şahid olacaq. Eyni zamanda Qarabağa investisiyalar və s. ilə bağlı. Bu da olduqca vacib. Türkiyə-Azərbaycan arasında yaxın 2023-cü ilə qədər
dövriyənin 15 milyard doları keçməsi hədəflənir. Yəni bu az rəqəm deyil. Mən düşünürəm ki, bu Qarabağda həyata keçiriləcək işlər və Zəngəzur dəhlizi bu prosesi biraz da sürətləndirəcəkdir. Həmçinin Azərbaycan Çinin bir kəmər bir yol layihəsinin iştirakçısıdır, üzvüdür. Türkiyə də bu prosesdə yaxından dəstək verir və ələt portu, ələt limanı tezliklə fəaliyyətə başlayacaqdır və bir sözlə Azərbaycan artıq bir hub rolunu oynamağa Bəli. Başlayır. Bu baxımdan da alternativ yollar axtarılır. Azərbaycan da ən real alternativ yoldur. Avropaya Çindən ən yaxın yoldur. Bu baxımdan da bu layihələrin sürətləndirilməsi və 2023-ə qədər Türkiyənin öz hədəfləri var və bu hədəflərin içərisində Azərbaycanın da birgə inkişafı, Azərbaycanın uğurları da xüsusilə yer alır. Bir sözlə Qarabağ qayıdış proqramı da Türkiyənin əsas prioritetlərindən biridir. Bu baxımdan da iqtisadi məsələlər əsas bizim üçün vacib məqamdır. Türkiyədə də, Azərbaycanda da bunun mənası və vacibliyi qəbul edilir. Çünki biz indən sonra daha çox güclü olmalıyıq. Güclü olmamız üçün iqtisadi inkişaf lazımdır, vəsait lazımdır, pul lazımdır. Bu baxımdan da biz bütün sahələrdə inkişafın şahidi olacağıq. Kənd təsərrüfatından tutmuş, informasiya texnologiyaları sayəsində biz tezliklə fərqli bir yanaşmanın, fərqli inkişafın şahidi olacağıq. İstənilən halda biz xalqımızı, Türk dünyasını təbrik edirik və ümid edirik ki, tezliklə biz dağıdılmış Qarabağın yeni simasını, dirçəlmiş, çiçəklənən Qarabağı görə biləcəyik və birlikdə o qayıdışın şahidi olacaq. Naqif müəllim, çıxışa nəzər saldıqda biz cənab prezident tərəfindən həm də Ermənistandan gələn müharibə vaxtındakı təhdidlərdən bəhs edildiyini də şahid olduq və həmin təhdidlər zamanı unutmayaq ki, Türkiyənin mediasını siz vurguladınız, Türkiyə siyasətçiləri də Azərbaycanın yanında yer aldılar, Azərbaycana hücum, Türkiyə hücum deyən bəyanatlar verdilər. Bu çox vacibdir. Xüsusən siz Gəncəni təmsil edirsiniz və həmin hadisələr Gəncədə də yaşanmışdır. Çox təəssüf olsun ki, 44 günlük vətən müharibəsində biz erməni terrorunun, erbi hərbi cinayətinin bir daha şahidi olduq. Onlar dinç vətəndaşların yaşadığı və hərbi münaqişə zonasından 60 km uzaqlıqda olan şəhərləri uzaq mənzilli raketlərlə atəşə tutdular. Gəncə, Tərtər, Bərdə, Mingəçevir kimi şəhərləri çox təəssüf olsun ki, atəşə tutaraq yüzdən çox dinç sakinimizin şəhid olmasına səbəb oldular və bu şəhid olan bizim soydaşlarımız içərisində uşaqlar da var idi. Və bir daha belə bir təhdidlərin olmaması üçün biz güclü olmalıyıq, biz çalışmalıyıq ki, bir daha bizim qonşuluqda olan bu dövlət belə bir xam xəyala düşməsin. Belə bu bəyanamədəki müddəyə düşməsin və anlasın ki, artıq Azərbaycanın yanında Türkiyə kimi güclü bir dövlət var, Azərbaycanın müttəfiqi var, bu Türkiyə devlətidir. Və bu məqamda biz xüsusilə qeyd etməliyik ki, həmənki terror zamanı dəfələrlə bu oldu. Türk mediası canfəşanlıq göstərdi və möhtərəm cənab prezidentimiz öz çıxışında qeyd etdi ki, burada yalnız profesionallıq rol oynamırdı. Orada bir can yandırmaq, özünkü kimi qəbul etmək və o qorxmadan, çəkinmədən, hadisə yerindən reportajlar vermək, bu artıq onu göstərir ki, Türk və Azərbaycan qardaşlığı daimidir, dönməzdir və əbədidir və mən də o prosesləri canlı izləyən bir vətəndaş olaraq onu deyə bilərəm ki, Türk dövləti, Türk xalqı, ən çətin günümüzdə bizim yanımızda oldu və bugündən sonra da bizim yanımızda olacağı mesajı bugünkü bəyannamə ilə verilir. Bu, hər iki xalqın, hər iki dövlətin istəyidir və bugünlər biz onu rəsmi sənətdə 11 vərəqlik A4 kağızında təsdiqləndiyini və Ali Baş Komandanımızın, Möhtərəm Cənab Prezidentimizin və Türkiyənin Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanın rəsmi Şuşada imzaladığının şahidi olduq və ümid edirik ki, biz bundan sonra uğurlu günlərin, inkişaf günlərinin şahidi olacaq və Azərbaycan-Türkiyə birlikdə inkişaf edəcək. Çox sağ olun, Naqif müəllim, maraqlı diskusiyaya görə. Bəli, doğrudan da Azərbaycan və Türkiyə bir tarixi sazişə imza atdı. Müttəfiqlik haqqında bəyanamənin imzalanması bu real olaraq artıq işlərin digər qonşu ölkələrə göstərilməsi demək idi ki,
Baxın, bizdə necə müttəfiqlikdir. Və mən sizə deyim ki, dünyada ikinci belə müttəfiq iki dövlət arasında sazişi biz misal gətirə bilmərik bugün üçün. Azərbaycan və Türkiyənin hər tərəfli bütün sahələrdəki inteqrasiyası o deməkdir ki, artıq Azərbaycan və Türkiyə o qədər bir-birinə yaxın inteqrasiya olur ki, bu təbii ki, regionun inkişafına da, regiondakı sülhə də böyük töhfə vermiş olacaq. Sizə maraqlı diskusiyaya görə minnətdarlığımı bildirirəm. Bəli, əziz tamaşaçılar, siz mən Zaur Məmmədovun təqdimatında təhlil vaxtının xüsusi buraxılışına baxırdınız. Biz əlbəttə ki, bugünlərin əsas aktual mövzusu olan Şuşada Azərbaycan və Türkiyə arasında imzalanan müttəfillik haqqında bəyanaməni müzakirə etdik. Studiyadakı qonağım Milli Məclisin deputatı Nagif Həmzəyev idi. Bugünlük bu qədər.